Salam əziz dostlar, bugün yeni bir mövzu ilə qarşınızdayıq. Bugünkü dərsimiz ingilis dilində sayılmayan isimlər. Sayılmayan isimlər mövzusu ingilis dilində qəbul imtihanlarına hazırlaşanlar üçün çox vacib bir dərsdir. Bir çox mövzunun içində lazımlıdır, vacibdir. Və dil öyrənənlər üçün də çox vacib bir mövzudur. Qramatik olaraq sayılmayan isimlər nədir, sayılan isim nədir, ümumiyyətlə isim nədir bunu hazırlıqla keçirik qramatik qaydalarını. Burada isə o dərsin bünövrəsi olan ingilis dilində sayılmayan isimlərinin ən vaciblərini sizin üçün hazırladım bölüm bölüm. Bugün ilk bölümlə qarşınızdayıq və görək nələrdir. Əlifba sırasıyla hərif-hərif hazırladım bunlar sizin üçün. A hərfi ilə başlayaq. Absence, yoxluq. Accommodation, yer. Advice, məsləhət. Air, hava. Alkohol, spirtli içki. Algebra, cəbr. Amusement, əyləncə. Anger, hirs, qəzəb. Astronomy, astronomiya. Athletics, atletika. Attendance, davamiyyət. Applause, alqış. Arabic, ərəbcə. Archery, oxçuluq. Aerobics, aerobika. Advertising, reklamcılık. Accounting, mühasibə. Və B hərfinə başlayırıq. Bacon, donuz əti. Baggage, yük. Basketball, basketbol. Baseball, baseball. Badminton, badminton. Bowling, bowling. Bridge, bridge. Beef, mal əti. Beer, pivə. Behavior, davranış və ya rəftar. Billiards, bilyard. Biology, biologiya. Blood, qan. Boating, avar çəkmə. Bravery, cəsurluq. Bread, çörək. Bronze, brünç. Business, business, ticaret. Butter, yağ. Bookkeeping, mühasibatlıq. Beauty, gözəllik. Bali, arpa. Bu sözlərdə 40-40 bölümlər halində, yəni hər dərsdə 40 dənə olmaq üzrə hazırladım. Təkrar söyləyirəm, sayılmayan isimlər dərsi ingilisində bütün imtihanlar üçün, istər TGDK-nın qəbul imtihanları olsun, istər digər imtihanlar olsun, çox vacibdir. Dil öyrənənlər üçün də vacib materialdır. Hər kəsə şiddətlə tövsiyə edirəm, bunları əzbərdən öyrənmək lazım. Bir sonraki bölümdə görüşmək üzrə, Allaha əmanət olun, sağ olun.